Mikhail Saakashvili Moskvanı və Rusiya Prezidenti Vladimir Putini vətəninə qayıtmasına əngəl törətməkdə ittiham edib. Kanal 13 Axaraza istinadən xəbər verir ki, bunu Mikhail Saakashvili Facebook səhifəsində bildirib. Keçmiş prezidentin sözlərinə görə, Kremlin əsas qorxusu odur ki, Saakashvili Gürcüstana qayıdacağı təqdirdə sürətli inkişaf şərtləri yaradacaq. Onlar üçün Gürcüstanda xaosun, ixtişaşların olması, Gürcü xalqının yoxsulluq bataqlığında batması sərfəlidir. Mənə qarşı təşkil edilən bütün bu təqiblər birbaşa Putinin əmridir. Saakashvili Gürcüstanın azad edilməsi uğrunda sona qədər mübarizə aparacağına söz verib.